Üçüncü dedik ki, fayda nədir? Nizamlı, tərtibli, intizamlı həyat sürməkdir və bunu alışıb, bu ayda alışqanlığı əldə edib, digər aylara bunu yaymaqdır. Vaxtı-vaxtına namazımızı, sabah tezdən qalmaq, o başlandan qalmaq, təhəccüd namazı qılmaq, zikirlərimizi etmək, dualarımızı etmək, özümüz üçün, ailəmiz üçün, cəmiyyətimiz üçün, ölkəmiz üçün, xalqımız üçün və eyni zamanda ümmət-i Muhammed üçün, ümmət-i Muhammed düşmənlərinə dualarımızı etmək, bəddualarımızı etmək, bugün əlimizdən bu gəlir. İslam düşmənləri üçün bu ayda istifadə edib dualar etmək, bəddualar etmək onlar üçün və öz ümmətimiz üçün, ümmət-i Muhammed üçün xeyir dualar etmək, bunu yaddan çıxarmayalım, dünyasını dəyişmişlərimizi yad eləmək, onlara bu ayda çoxlu dualar etmək, Allahdan əfv, mağfirət diləmək onlar üçün, hətta onun adına tövbə istifadələr etmək. İmkan varsa və bu ayda edəcəyimiz əməldən bir də, inşallah yer gəlmişsə söyləyək, sədəqələr vermək. Gücümüz çatdığı qədər, az deməyin, bizim az belə verdiyimiz, qəlbimizdən, könlümüzdən çıxardığımız, az belə verdiyimiz sədəqə bu ayda misli-misli qatlanır, 100 misli, 700 misli qatlanır Allah Təala tərəfindən, o bizim üçün daha böyük mükafatə çevrilir. Çünki bu ayda olunan ibadətlər, digər ayda olunan ibadətlərdən daha fəzilə, daha böyükdür və əcr mükafat daha böyükdür. Onun üçün 50 qəpik deməyə, 1 maddə deməyə, 2 maddə deməyə, kimin nə imkanı varsa, gücü, qüvvəsi varsa, sədəqə verməyə davam eləyək bu ayda və yəni layiqli insanlara bunu verməyə çalışaq da, yolda dilənçilərə, qaraçılara, dilənçilərə yox, bildiyimiz insanlara və bir nəfər yox, 10 nəfər, 15 nəfər toplaşsın, 1 maddə, 1 maddə qoysun, 15-20 maddı tanıdığımız, bildiyimiz bir kasıb ailəyə bir ərzaq Allah verək. Məsələn, bizim bugünkü gündə kampaniyalarımız var, kampaniyalar var 25 manatdan o ərzaq qida hazırlanır, bir paketdə, bir torba hazırlanır və yetimlərin kasıbdan evinə deyirlər 25 manatdan. Kim imkanı varsa bunu da bərabər biz bu şəkildə eləyə bilərik. Yəni, inşallah özəl o haqda danışarıq. Kampaniyalarımızdan sonra iftar süfrələri aça bilərik, əziz qardaşlar. Elə qardaşlarımızı dəvət eləmək üçün evimizdə iftar süfrəsi aça bilərik. Bu da fəzilətdir. Yəni, evimizdə müsafir edərik orucdan. Bir orucdan insanı gedizdirmək, ona orucunu açdırmaq böyük fəzilətdir. Bir xurma ilə belə olsa, yarım xurma ilə belə olsa, onun orucunu açmasına vəsil olmaq böyük mükafatdır. Allah tərəfindən bizə böyük savab veriləcək. Yəni, bu ayda eyni zaman sədəqələri çoxaldır. Yəni, təbii ki, imkan olanlar zəkatını verməlidir. Malın zəkatını bu ayda hesablayıb çıxarmalıdır. 40-dan birini hesablayıb bu ayda çıxarmalıdır. Ondan sonra fitrə sədəqəsi var. Fitrə sədəqəsi var. Fitrə sədəqəsini ayın axırında neyilməli, çıxarmalıyıq ayın axırında. Yəni, inşallah o vardır da söhbətlərimizə, mövzələrimizə danışacaq inşallah fitrə sədəqəsi haqqında. Yəni, kimin nə güc çatır, inşallah bu ayın fəzilətini istifadə edilməli və gücü çatan miqdarda yardımlar etməyə də çalışmalıdır. Bundan əlavə, əziz qardaşım, bayaq dedik, teleserialların, televiziyanın, televiziya verilişlərinin önündə oturmağa lazım deyil. Öz ailəmizə çatdıraq, övladlarımıza çatdıraq, uşaqlarımıza çatdıraq. Yəni, ədəb yaşı çatan böyük uşaqlarımız, övladlarımız varsa, onlara və ya da kiçiklərimizə də başa salaq, bu gündən gedir evdə oturub, kiçiklərimizi başa salaq, izah eləyək ki, bax, artıq Ramazan ayıdır, sabahdan Ramazan gəlir, Ramazan budur, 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 biz buna görə oruç tuturuq. Yəni, onlar da məlumatları olsunlar. İmkan daxilində inşallah eləyəcək gələcəkdə Ramazan içində inşallah Ramazan bayramında daha təmtəraqlı keçirməyə, daha təntənəli keçirməyə, evimizi bəzəməyə, övladlarımıza təzə paltarlar, məsələn bu şəkildə. Yəni Ramazanın bir qoxusunu, Ramazanın gəlişini hiss eləsinlər. Niyə bizim övladlarımız aylar öncəsindən yenilə gözləyir, şaxtaban gözləyir, falan şey gözləyir? Niyə? Çünki o təntənə keçirmək. Uşan yaddaşında qalır, zihnində qalır o şey. Ona görə biz Ramazanımızı elə keçirməliyik. Gərəkirsə gəzməyə aparmalıyıq. İmkan daxilində. Dost, ahbab, qohum, əqrəba ziyarətlərini eləməliyik. İftarlara gedəndə uşaqlarımızı özümüzə götürə bilərik. Onlar da bunu yaşasınlar, görsünlər və gələcəkdə övladlarına, öz uşaqlarına bunu söyləsinlər. Biz belə vaxtı vardır ki, atamla gedirdim, əmimlə gedirdim, dayımla gedirdim məscidlər. Sonra bir fayda da Ramazanda əldə edəcəyimiz sahabların biri, əziz qardaşlar, inşallah bu gündən başlayacaq. Təravih namazı davam edən məsələyə tənbəllik etməyən əziz qardaşlar, bu bir aydır.
Yalnız Allahın lütfüdür, mərhəmətidir. Bir ay bizə bunu verirdi. Təravih namazlarını məscidə qılmağa çalışaq. 20 rükət qılacaq. Bəh qardaş söylədi, Allah Rəsulü Əsələt və Sələm sünnəsi var və biz sahabənin dediyini etməkdə məqsəd nədir? Belə sual verdi. Əziz qardaşım, bu gün ümmətin sələfinin, yəni sahabələrinin, tabiunun, müştəhidlərin üzərində icma etdiyi bir məsələdir ki, təravih namazı 20 rükət qılınmalıdır. Və bu da bir sünnədir. Yəni, bu da Peyğəmbərin sünnəsidir əslində. Niyə, necə? Allah Rəsulü Əsələt və Sələm nə buyururdu? Aleykum bi sünnəti və sünnəti xulafər raşidinə min ba'di. Nə deməkdir? Sizə mənim sünnəm gələcəyir. Mənim sünnəmə möhkəm-möhkəm sarılın və məndən sonra gələcək olan raşidi xəlifələrin sünnələrinə sarılın. Hətta bir hədisdə buyuruyor ki, ağzı dişlərinizlə yapışın onlara. Onların sünnələrini buraxmayın. Nədir? Bu, bizim sahabələrimizin, xəlifələrimizin sünnələrindədir. Hz. Ömərin zamanında hətta Əzizə Bəkir, Əzizə Osmanın zamanında bunlar, Əzizə Ömər zamanında bunlar olundu. Hazreti Ömər radiyallahu anhu bunu 20 rükət olmasını qərarlaşdırdı və sahabələr buna səs çıxarmadılar. Hamısı top yekun, amma toplu şəkildə 20 rükətdən qılmağa başladılar. Və bugün də illərdir, min illərdir bizim Məkkədə, bizim mərkəzimizdə, qibləmizdə, Kəbəmizdə bu 20 rükət namaz qılınmaqdadır, təravih namazı. Və bütün dünyanın hər bir yerində 20 rükət namaz qılınmaqdadır. Bu icmadır, onun üzərinə icma olmuşdur, sahabənin, tabiunun, müctəhid alimlərimizin əyimi, müctəhididir. Şafii məzhəbində bir görüş var, ancaq bu da Şafii məzhəbində bir görüşüdür, 800 rükət. Bir görüşsə, mümkün də Ərəb ölkəsində Misir, Misir Ərəb ölkəsində, Misirdə Şafii məzhəbi daha geniş yayılmışdır, ancaq onlar 20 rükət namazı, təravih namazını verir. Bir çox yerlərdə belədir. Ona görə biz də Allahın izniylə ərinmədən, usanmadan, tənbəli etmədən, çəkinmədən və çalışın iftar vaxtı, əziz qardaşlar, iftarımızı yüngül eləyək. Yüngül eləyək, təravihdən sonra gedib meyvəni, bir şeyləri, suyumuzu, sokumuzu, ayranımızı, meyvə suyumuzu içə bilərik. İftar vaxtı daha çox buna ağırlıq verməyək. Yüngül yeyin, iftarımızı eləyək inşallah ki, təravih namazımızda, 20 rükət namazımızda yorulmayaq, yorğunluq hiss eləməyək. Və mədəmiz ağır basmasın. Rahat-rahat, yüngül olaq ki, rahat ibadətini 20 rükət təravihimizi eləyək. Və hədis var ki, təravih namazı haqqında da, əziz qardaşlarım, biz bağışlanırıq, əziz qardaşlarım. Yəni, sadəcə əlif qalxmaq deyil, 20 rükət namaz qılmaq. Sadəcə əlif qalxmaq deyil, bu da bağışlanma vardır, bu da əf, məğfirət vardır. Necə? Hədis şərifdə buyurulur. Mən qamə imanən və ihtisabən qufirə ləhu mə təqəddəmə min zəmb. Və lələtə Ramadan. Nə deyir? Hədis şəhətdə buyurulur ki, kim inanaraq və savabını uzaqlatan gözləyərək Ramazan gecələrində namaza qalxarsa, qamə, yəni namaza qalxarsa, namaz qurarsa, qiyamda durarsa, onun keçmiş günahları bağışlanır. Qufrə ləhu mə təqəddəm minə. Və bu eyni ifadə oruç haqqında da Allah Rəsulü buyurur, mən samə. Orada mən qamədir. Təravih namazı üçün mən qamə buyurulur, amma oruc üçün mən samə. Yəni, sam, savm, siyam, oruc deməkdir. Kim inanaraq və savabını ucallatan gözləyərək, heç bir şey güdmədən, maddi maraq güdmədən, arıqlamaq, kökəlmək, nə bilim, tibbi cəhətdən sağlamı filan filan yox. Heç bir şey güdmədən, sadəcə inanaraq ki, bu Allah Azə və Cəllənin əmridir və savabını Allahdan gözləyərək, Ramazan orucunu tutarsa, qufrə ləhu mə təqəddəm min zənbi, onun keçmiş günahlarını Allah Azərbə Cələ bağlayacaq. Eləcə də bax, bu təravih namazı deyil, əziz qardaşlar. Təravih sözün mənası rahatlamaq deməkdir, istirahat eləmək deməkdir. Nəyə görə? 4 rükətdən bir istirahat var, 8 rükətdən bir istirahat var bu şəkildə. Və eyni zamanda insan iftar vaxtı biraz yəni, iyiliyinə görə gecə yatmaq rahat olsun deyə gəlib eyni zamanda bu da 20 rükət namaz qılmaqla bu həzm prosesi onun üçün də getmiş olur. Yəni təravihin də inşallah bu Ramazan əldə edəcəyimiz bir savab da, mükafat da, fayda da budur ki, təravih namazlarını gələyin. Yəni sudan səbəblərlə, kiçik bir səbəblərlə nəyəsə görə təravih namazını əziz qardaşım qaçırmayaq. Hətta sizlərə, bizim dərsimizə, söhbətimizə, dərsə gələn söhbətlərə gələn qardaşlarımıza bunu biz tövsiyə və nəsihət edirik ki, hamımız bərabər gəlib təravih namazını iştirak edək.
orada